lazımdı. Bir ne matrini. Eşdirsən, panyakalı oğlan. Panyakalı oğlan qadınla ağız ağıza gəlir, biraz bol kaparmaz. Kişi ilə adam. Mən biraz bol kaparmıram, sən qan deyirsən. Sən mənə bu dedi məhəllə arvadları cümə ağız ağıza vermirsən, mən deyirəm sən deyirsən. Mən deyirəm sən deyirsən. Elə bir sən deyirəm, mən Samirəyəm, sən mehman, meyxanaçı. Nə olur bə? Gəl meyxana deyəsən. Qəla ətən deyə bilirsən. Ekran tıklıyor.